Qubada müxtəlif istiqamətlər üzrə inşa edilən yol infrastruktur layihələri rayonun sosial-iqtisadi inkişafını daha da sürətləndirməklə yanaşı, turizmin inkişafında da əsaslı irəliləyişə səbəb olacaq. Uzunluğu 26 kilometr olan Şabran-Çay çiçi yolunda işlər başa çatmaq üzrədir. Yol çəkilişinin vəziyyəti ilə yerində tanış olmaq üçün əraziyə gələn Quba rayon icra hakimiyyətinin başçısı Ziyəddin Əliyev iş icraçıları və kənd sakinləri ilə görüşüb. Qeyd olunub ki, bu yol istifadəyə verildikdən sonra paytaxtdan üzü Təngəaltı Qonaqkənd istiqamətində hərəkət məsafəsi hazırkına nisbətdə 42 kilometr qısalacaq. Bu bizim rayonun daxili imkanları hesabına edəcək bu hamısı. 19 kilometr hər halda bundan hamımız istifadə edəcək. Hamımız buradan özü bilirsiniz də bu nə qədər sadəcə cəhətdən sizə sərfəli olacaq. 47 kilometr siz heç Qubanı görməyəsiniz. Tək buradan birinin oğlu uşağı gedir Bakıya və yaxud Bakıdan gəlir bura. Nə gələndə Bakıdan Qubanı 47 kilometr artıq aylanırsınız, 47 kilometrə həm vaxtınız gedir, ərzı bir yarım saat 40 dəqiqədən çox vaxt gedir, həm də benzin gedir, düzdür mü? Hamısı bu sizə xeyir. Eyni zamanda füsunkar mənzərəli bu yerlərin yüksək turizm potensialı var. Əhalinin böyük razılıq və sevinclə qarşıladığı yeni çəkilən yollardan biri də Qubanın Amsar, Nügədi, Püstəqasım, Qamqam, Təngəaltı və başqa yaşayış məntəqələrindən keçən Quba Qonaqkənd yoludur. İcra başçısı Ziyəddin Əliyev bu yolun tikintisindəki mövcud vəziyyətlə yerində maraqlanıb. Qonaqkəndlilərlə görüşdə qeyd olunub ki, bu yolun tikintisi əhalinin gediş-gəlişini asanlaşdırmaqla yanaşı, həm də onların tədarük etdikləri kənd təsərrüfatı məhsullarını və meyvə tərəvəzi qısa vaxtda istədikləri ünvanlara çatdırmağa imkan yaradacaq. Allah bu körpüləri bitirəndən sonra biz hamımız yığılıb buranı toy bayram eləməliyik. Yenə deyirəm, cənab prezidentin şərəfinə qurbanlar kəsilməlidir ki, 60-70 il qonaq kəndi əsirdən çoxdur. Görmədiyi şey körpüləri bu qədər tikdirdi bizə, sərəncam verdi. Bu hamımız sizin üçündür bu. Bir dənə rayon partiya komitəsinin sədrlərindən tutmuş rayon icra başçıları kimi bir nəfər adam o cəmiyyəyə baş çəkməyir. Bir dənə sizin orada gəlişiniz, o körpü məsələsini bərpa etməyiniz o millət, o cəmaatdan sizə böyük təşəkkürlər düşür. Bütün bu layihələrin hamısının göstəriş verəni, sərəncam verəni, cənab prezidentdir. Mən cənab prezidentin işçisiyəm. Nə sözünüz var? Sağ olun. Çox sağ olun. Allah sənə sürəcə ömür versin. Biz üçün çox şadır. Yolun tikintisi Qubada turizmin inkişafına da təkan verəcək. 68 min nəfər əhalinin yaşadığı 66 yaşayış məntəqəsini birləşdirən Quba Qonaqkənd avtomobil yolunun tikintisi başa çatmaq üzrədir. Uzunluğu 46 kilometr olan yolun 40 kilometrinə asfalt döşənib. Hazırda tikinti işləri yolun Qonaqkənd qəsəbəsi girişində aparılır. Vaxt vardı Qubanın Qonaqkənd kəndinə Cimi çayı üzərindən gördüyünüz bu körpü vasitəsilə keçmək mümkün idi. Ancaq hazırda Qonaqkənd yolu üzərində tikilən sayca 5-ci olan bu yeni körpü isə 5 aşırımlı olmaqla yanaşı 97 metr uzunluğundadır. Qeyd edək ki, Şabran-Çay çiçi və Quba Qonaqkənd yolunun tikintisi vəziyyəti ilə yerində tanış olan Quba rayon icra hakimiyyətinin başçısı Ziyəddin Əliyev rayonun ən ucqardağ kəndlərindən olan Cimidə də olub. Kənd sakinlərinin yaşayış vəziyyəti ilə maraqlanıb, sosial qayğılarla bağlı vətəndaşların arzu və istəklərini dinləyib. Çidən, Cimidən, Qonaqkənddən bütün Bakıya köçən bütün insanlar hamı geri qayıdacaq. Bəli, hamısı da qayıtmasa, biraz çoxu görəcəksə, bütün infrastruktur var. Bax, yüksək səviyyədə yol çəkilir. İndi yoldadır, qaz gəlir artıq, qaz da çəkilir. 37 kilometr Qamqamdadır, indi Qamqamdan bu yana çəkilə-çəkilə yəqin yolda boruları görürsünüz, qaz borularını. Hamısı bu ilin axırına tam bitəcək. Qaz var, işıq var, su var, yol var. Bu gələn burada turizmdə hər bir ailə təsiri olacaq. Bəli, bəli. Turizmin gəlib biri axırı birindən qatıq alacaq, ayran alacaq, nə bilim, yumurta alacaq, cücə alacaq. Onun ailə büdcəsi də qalxacaq. Onun sizin ailə büdcəniz də qalxacaq, onların da işi düzələcək. Cimi kəndinin sakinləri ölkəmizdə xüsusən də Qubada həyata keçirilən tədbirlərdən, tikinti quruculuq işlərindən razılıqlarını bildiriblər. Qubadan Əlövsət Sadıq bu gün informasiya proqramı üçün.